Kinoturistlər adətən sevimli filmlərinin personajları olmağı çox istəyirlər. Məsələn, Sherlock Holmes'un izi ilə Böyük Britaniyaya gedib, orada qırmızı Chevrolet Impala icarəyə götürmək və ya Sara İnəkdə Las Vegas'da qorxu və nifrət qəhrəmanlarının marşrutu ilə getmək olar. Ya da sevimli kinonuzun dekorasiyasında ola bilərsiniz. Məsələn, Yeni Zelandiyanın hər küncünü tədqiq etmək və yaxud da Tunis Tatavinasında Ulduz Müharibələri filmindəki naməlum planetin peyzajını görmək olar. Rejissor Woody Allen'in fanatları isə Avropa üzrə nərdivan turu təşkil edib. Parisdə bir gecə yarısı filminin personajları kimi 1920-ci illərə düşə bilər. Daha sonra isə İspan nərdivanları ilə Roma macəralarına doğru gedə bilərlər. Azərbaycanda da maraqlı filmlərin çəkildiyi məkanlar var. Onlardan biri Bakıda, İçəri şəhərdə çəkilən və dünyada məşhur olan Brilliant Əl filminin çəkildiyi məkandır ki, xaricdən gələn turistlər məhz o məkanı axtarırlar. Bundan başqa Azərbaycanın müxtəlif bölgələrində çəkilən maraqlı tarixi filmlərin çəkiliş məkanları da turistləri maraqlandırır.